Hörmətli Adao TV izləyiciləri, əziz tələbələrimiz, sizin hər birinizi salamlayıram. Bugünkü dərsimizdə dərsi aparan biologiya kafedrasının dosenti, su biyehtiyatları və akvabitlər ixtisasında dərs deyən müəllim, eyni zamanda bugünkü dərsimiz tək su biyehtiyatları və akvabitkilər ixtisasında tədris olunan tələbələrimiz üçün deyil, eyni ilə maraqlı olan hər bir kəs üçün nəzərdə tutulmuşdur. Xüsusən bugünkü dərsimizi bizim məzunlarımız təlim keçdilər bu yaxın günlərdə. Onların istəyi ilə bu mövzunu seçmişəm və mövzunun hazırlanmasında bir sıra aşağıdakı plan üzrə aparılmışdır. Burada su biyehtiyatları anlayışı, su biyehtiyatları və akvabitkilər ixtisasının açılmasının məqsədi, sonra su biyehtiyatlarının tarixi haqqında, hidrobiontlar, hidrobiontların səmərəli istifadəsi və mühafizəsi, bioloji əsasları, akvakultura anlayışı, müasir akvakulturanın əsas vəzifələri, su biyehtiyatlarının sənayenin bütün sahələrində istifadə perspektivləri haqqında olacaqdır. Aparılmasında bir sıra ədəbiyyatlardan istifadə olunmuşdur ki, bu aşağıdakı ədəbiyyatlardır. Hümbətov, Şahmuradov, Sərdarovanın hazırladığı akvabitkilər kitabından, sonra akvakultura kitabından, hidrobiologiya və s. bir sıra ədəbiyyat məlumatlarından və internet resurslarından istifadə olunaraq mövzu hazırlanmışdır. Mövzumuza keçməzdən öncə yenə deyərəm ki, burada əsas məqsəd su mühitində yaşayan canlılar, elə su biyehtiyatları dedikdə su mühitində yaşayan canlılar nəzərdə tutulur və onların hər biri haqqında öyrənmək, onları əhali kütləsinə çatdırmaq bugünkü həm ixtisasçılarımızın, məzunlarımızın, eləcə də biz müəllimlərin borcudur. Müasir dövrdə dünya okeanının öyrənilməsi günün aktual məsələlərindən biri sayılır. Bəşəriyyət gələcəkdə yaşamaq ümidini, yəni qida çatışmamazlığını və başqa sahələrdə çatışmamazlığını aradan qaldırmaq üçün su biyehtiyatlarına üz tuturlar. Bizim isə bunu öyrənməkdə məqsədimiz bu su biyehtiyatlarından, bu sərvətlərdən, mineral və bioloji sərvətlərdən səmərəli və düzgün şəkildə istifadə etmək, eyni zamanda onları qorumaqdan ibarətdir. Hal-hazırda okeanın və daxili hövzələrin ehtiyatlarından dedik istifadə çox sahəlidir. Bəzi fəaliyyət növləri çox şaxəli olmağı ilə yanaşı, bəzi fəaliyyət növləri bu su mühitində yaşayan sərvətlərimizin yox olmasına, hətta təhlükəli vəziyyət olaraq nəslin kəsilməsinə gətirib çıxarır ki, hal-hazır ki, devirdə bilirik ki, su hövzələrində neft tullantılarının artması, kimyəvi maddələrin artması, bunların çoxalması və burada yaşayan çox sayılı canlıların məhvinə gətirib çıxarar. Ona görə də bu məsələlərin həllində əsas yerlərdən biri tutur. Bilirik ki, dünya okeanı çoxlu sayda bitkilərlə, balıqlarla, məməlilərlə zəngin olan bir sahədir. Ona görə də su hövzəsinin, ekoloji vəziyyətinin normal olması bugünkü günün əsas məsələlərindən biridir. Planetimizin, əgər biz sudan və suda yaşayan canlılardan danışırıqsa, planetimizin ümumi sahəsinin 71%-ni örtən su nələrdən ibarətdir? Dünya okeanlarında, dənizlərdə, göllərdə, çaylarda, bulaqlarda, mağaralarda, yeraltı sularda, su tutarlarında cəmləşmişdir. Qeyd olunan bu su mənbələrində bir hüceyrəli orqanizmlərdən tutmuş böyük orqanizmlərə qədər müxtəlif sayda canlılar yaşayırlar. Bütün bu canlılar onların növ tərkibini, onların populyasiyalarını, onların ekologiyasını, sistematikasını, eyni zamanda onların miqdarını, say tərkibini və məhsuldarlığını öyrənmək üçün hal-hazırda bir sıra elmlər əsas yer tutur. Bu elmlər hidrobiologiyanın yaranması, hidrobiologiya ilə yanaşı,
başqa təbiət elmlərinin, botanikanın yaranması, zoologiyanın, hidrobiologiyanın və ekologiyanın, fiziologiya bu elmlərlə demək elmlər qarşılıqlı surətdə ətraf mühitdə su bioehtiyatlarını öyrənməyə deməli və təhlil etməyə nail olmuşlar. Su bioehtiyatları anlayışı. Əgər bugün biz su bioehtiyatlarından danışıqsa, bu anlayışın özü nədir? Buraya deməli balıqlar, suda yaşayan onurğasızlar, məməlilər, yosunlar və dünya okeanında daxili göllərdə təbii sərbəst yaşayan digər su heyvanları və bitkilər daxildir. Onlar insanın həyatında böyük əhəmiyyətə malikdir. Onlar əgər İnsanın həyatında əhəmiyyətə malik olan bu canlılar eyni zamanda insanların qidasını, tək insan həyatında deyil, təbiətdə də böyük rolu vardır. Yosunların təbiətin münbirləşməsində, torpaq əmələ gəlmə prosesində, eroziyalarda yosunların böyük rolu vardır. Eyni zamanda isə insanların qidasının təşkil olunmasında bu günləri deyirik ki, bu sahələr inkişaf edir, su bioehtiyatları sahələri və bu su bioehtiyatları sahələrində həmin obyektlər tədqiqat obyekti kimi alimlərimizin işinə deməli önəmli yerlərdən birini tutur. Digər sənaye sahələrində, eləcə də gəmi qayırmanın təkmilləşdirilməsində istifadə olunur. Ən əsası isə sahilyanı infrastrukturun deməli düzəldilməsi, inkişaf eləməsində, əhalinin əmək məşğulluğunun artırılmasında su bioehtiyatlarının böyük rolu vardır. Su bioehtiyatlarının böyük rolu olduqda deyirik ki, suda yaşayan canlılar, bəs görək ki, suda yaşayan canlıların həyatında su mühitinin nə kimi rolu vardır? İki kimyəvi elementlərin, hidrogen və oksigen ionlarının kimyəvi deməli, rabitələrinin birləşməsindən əmələ gələn su molekulları bir-birinə dinamik birləşərək vahid su kütləsini əmələ gətirmişdir. Kompakt maddə halında olan su kütləsi yer kürəsində çox böyük ərazidə deməli paylanmışdır, yayılmışdır. Onun nə dadı, nə rəngi, nə də vahid forması vardır. Amma buna baxmayaraq təbiətdə əhəmiyyətinə görə su ilə müqayisə olunacaq ikinci bir maddə yoxdur. Və belə də deyə bilərik ki, təbiətdə suyun əhəmiyyəti çox böyükdür. İlk öncə su həlledici bir vasitədir və planetimizin planetar İqliminin formalaşmasında istiliyin, temperaturun tənzimləyir, havanı oksigenlə zənginləşdirir və s. Su həm də ən vacib ekoloji faktor kimi də əsas rol oynayır. Bu deyilənlərlə yanaşı ən vacib rolu isə su əsasən suda yaşayan canlılar üçün mühitdir və bu mühitin özünə məxsus özəllikləri vardır. Əgər biz deyirik, yer şarında planetimizdə bilirik ki, ilk öncə canlılar suda əmələ gəlmiş, sudan sonra buraya quruya çıxmışlar və onların bir hissəsi öz doğma yerlərinə deməli qayıda bilmişlər, bir hissəsi təkamül nəticəsində yenə quruda yaşamışlar. Ona görə də deyirik ki, demək, planetimizdə iki cür yaşayış forması, suda yaşayanlar, bir də torpaqda yaşayanlar. Suda yaşayanlar dedikdə biz burada mühit anlayışını deyirik ki, çox geniş məfhum daşıyır. Çünki burada bioloji sistemdə tək sistem daxili elementlər deyil, bu sistemi əhatə edən elementlərlə birlikdə həmin canlılar inkişaf edir. Nə deməkdir bu elementlər? Məsələn, tək sudan getmir. Suda torpaqdır, havadır, temperaturdur, oksigenlə onun münbitləşməsidir. Bunlar hamısı nəyə daxildir? Suyun içərisində olan elementlərə daxildir. Məsələn, belə bir misal göstərə bilərəm ki, torpaq su hövzəsinin dibində yaşayan orqanizmlər üçün vacib olduğu halda, məsələn, suyun orta səviyyəsində yaşayan orqanizmlər üçün heç bir rol oynamır. Və yaxud ən belə açıq misal göstərdim, balinalarla yosunlar. Balinalar tamamilə ayrı bir mühitdə yaşayırlar, yosunlar tamamilə ayrı bir mühitdə yaşayırlar. Yəni, bunlar bir-birini əbəs edə bilməzlər. Bu misalları çəkməklə, bunu deməklə, amma yenə də deyə bilərik ki, mühit orada yaşayan canlılar üçün, onların inkişafı üçün, onların artması üçün ən vacib sahələrdən biridir. Əgər biz
bu qədər su mühitində və ya danışırıq, su mühitində yaşayan canlılar haqqında danışırıq və onların nə cür faydalı xüsusiyyətlərini indi bundan sonrakı slaytlarımızda sizə deyəcəm. Hər bir elmin yaranması üçün zərurət olur. Hər bir ixtisasın yaranması üçün də zərurət vardır. Bu günləri su bioloji ehtiyatları və akva bitkilər ixtisasının yaranmasının zərurəti də ondan ibarətdir ki, su bioloji resurslarına biz üz tuturuq. Orada olan canlılardan istifadə edirik. Və bütün sahələrdə deməli onların istifadəsi hal-hazır ki, devirdə əsas yer tutmuşdur. Ona görə də su bioehtiyatları və akva bitkilər ixtisasında İxtisası üzrə təhsil alan, suda yaşayan orqanizmlərin müxtəlifliyini, onların təbii birləşmələrini, biosferin və ekosistemlərin struktur funksional təşkilatını, bioloji müxtəlifliyini, növlərin bir-birinə olan qarşılıqlı təsirini, deməli, bu ixtisas sahəsində olan insanlar yiyələnirlər. Həmçinin balıqların və su bitkilərinin sistematikasıdır, onların daxili, xarici quruluşlarıdır, qidalanmasıdır, yemləndirilməsidir, çoxalma və becərilməsi üçün lazım olan şəraitin qurulması kimi biliklər bu ixtisasda əldə edilir. Bu ixtisas suda yaşayan hidrobiontlar. Nələr daxildir hidrobiontlar? Bütün canlıların cəmi, suda yaşayan bütün canlıların cəminə hidrobiontlar deyilir. Hidrobiontlar, bura yosunlardır, xərçəng kimilərdir, balıqlardır və onların qidalandıqları plankton, nekton və bentos kimi orqanizmlərin yayılma sahələrini, onların biologiyasını, onların ekologiyasını öyrənən bir sahədir bizim ixtisas. Eyni zamanda bu sahəni öyrənməklə yanaşı Azərbaycanda və digər ölkələrin su hövzələrində yayılan canlılar, onların inkişafına təsir edən demək, ətraf mühit, ekoloji mühit öyrənmək də bu mümkündür. Bu ixtisas sahibləri nə ilə məşğul ola bilərlər? Balıqların və su bitkilərinin yetişdirilməsi və çoxaldılması üsulları. Həyata keçirmək. Su hövzələrində yayılmış bitki örtüyünü xüsusilə yosunların tədqiqatı ilə məşğul ola bilmək. Balıqların, ali su bitkilərinin anatomik quruluşunu, onların təkamül inkişafını, çoxalma xüsusiyyətlərini, yaşayış yerlərini öyrənmək. Su bitkilərinin, eləcə də balıqların qidalanması, qorunması fəaliyyətini, populyasiyalarının azalması, nəsli kəsilmək qorxusunda olan növlərin araşdırılaraq müəyyənləşdirilməsini, balıqların və su bitkilərin yaşayış şəraitini öyrənməsi, bilir ki, hər bir canlı fərdili xüsusiyyəti daşıyır. Fərdi növlərin yetişdirilməsi üçün əlverişli mühitin və onlara lazım olan əsas meyarların müəyyənləşdirilməsini öyrədir. Balıq təsərrüfatının proseslərinin optimallaşdırılmasını, akvaryum demək sakinlərinə, istər akvaryum sakinləri dedikdə, bura həm flora aiddir, həm fauna aiddir, onlara diqqət yetirməyi, akvaryumda təmizliyi və optimal temperaturu saxlamaq kimi əsas deməli yer öyrədir. Bu ixtisas üzrə lazım olan bilik və bacarıqlar, təbiət elmlərini dərindən mənimsəmək, laboratoriyada işləmək bacarığı, tədqiqat bacarığı, intellektual inkişaf. Deməli, intellektual inkişaf dedikdə mütəmadi olaraq öz üzərində işləmək, elmi istiqamətləri izləmək, yeni yaranmış, bilirik ki, su bioehtiyatları, ümumiyyətlə biologiya ilə bir sahədir, günü-gündən yeni məlumatlar çıxır. Bunları izləmək vacibdir. Səbirli olmaq, dözümlülük, yaxşı fiziki hazırlıq, uğurlu tədqiqat işinin yaxşı nəticələnməsi deməkdir. Məntiqi düşüncə bu sahədə çalışan hər bir insan üçün vacibdir. Niyə? Çünki toplanmış materialları təhlil etmək, balıq və onun üsullarını, səmərəliyini müəyyənləşdirmək, o növlərin populyasiyalarını ki, hansı növlər daha əhəmiyyətlidir, bunlara diqqət yetirmək lazımdır. Ən əsası isə təbiətə maraq və sevgi olmalıdır. Bunlar olmadan istədiyin hansı ixtisasda olursan ol, o nəticəni ala bilməzsən. Uzunmüddətli müşahidə bacarığı. Bilirik ki, torpaq üzərində yaşayan canlıları müşahidə etmək asandır. Amma su mühitində yaşayan canlıları müşahidə etmək uzun müddət tələb edir. Ona görə də bunları öyrənmək əsas şərtlərdən biridir. Punktuallıq və məsuliyyət.
bizim su behtiyatları ixtisasının əsas xüsusiyyətlərindən biridir ki, bu ixtisas üzrə məzun olan tələbələr müxtəlif araşdırma mərkəzlərində, elmi tədqiqat institutlarında, sonra bu üzrə biz demək ixtisasları üzrə təhsil müəssisələrində balıqların çoxaldılması məşğul olan qurumlarda işləyə bilərlər. Bilirik ki, hazırda Azərbaycanda neft sektorundan qeyri-neft sektoruna keçid olduğu üçün, eləcə də kənd təsərrüfatına daha geniş diqqət yetirildiyi bir zamanda bu sahəni perspektivli hesab etmək olar. Bu məzunlar, bu ixtisası qutaran məzunların iş tapmaq imkanları, məzunlar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin su hövzələrində bioloji resursların artırılması, mühafizəsi departamentinin yerlərində fəaliyyət göstərən regional bağçılıq, biomüxtəliflik, departamentin xüsusi mühafizə olunan əraziləri nələrdir bunlar? Dənizlər, çaylar, göllər, süni yaradılmış su hövzələri, sonra fermer təsərrüfatları, eləcə də dövlət təbiət qoruqlarında işləyə bilərlər. Regional ekologiya idarələrində və digər aidiyyatı təşkilat və müəssisələrdə strateji idarə etmə müəssisələrində istehsalat mütəxəssisləri kimi, layihə meneceri kimi deməli bir sıra işlərlə bunlar təmin oluna bilərlər və bu sahələrdə çalışa bilərlər. Ona görə də bu sahənin öyrənmək və istədiyiniz məqsədiniz olmalıdır ki, bu istəklərə də nail ola biləsiniz. Su behtiyatları dedikdə ilk öncə biz onların tarixinə diqqət yetirməliyik. Elə bugün deyirik ki, bunlar unikal tərkibə malikdirlər, zəngin vitaminlər yığımıdırlar. Bunlar bugün olmuyor. Bunlar tarixən qədim sivilizasiyalardan bugünə qədər bunlar deməli işlənilmiş, istifadə olunmuş müxtəlif sənaye sahələrində. Balıqlar və digər su sakinləri qədim dövrlərdən insan həyatında vacib rol oynamışdır. Balıqlardır, molyuskalardır, xərçənglərdir və s. demək müxtəlif sivilizasiyalarda qida kimi insanlar bundan kör təbii formada istifadə etmişlər. Müxtəlif epoxalarda insanların məskunlaşdığı yerlərdə, xüsusən su hövzələrində yaşayan insanlar bunlardan deməli qida kimi, yem kimi heyvanlarına üçün və ən əsası isə müxtəlif ekstremal şəraitdə yaşayan insanlar, məsələn, pamuk xalqları bunlardan müxtəlif xəstəliklərin müalicəsində su behtiyatlarından xam mal kimi istifadə etmişlər. Və bunları təsdiqləyən nələr vardır, naxışlar vardır. Tutaq qədim Misirdə divar naxışlarında balıq tutma ilə məşğul olan insanların təsviri verilmişdir. Sonra müxtəlif demək xalqların dillərində olan balıq bu günləri demək olar ki, onlar həyatın başlanğıcı kimi ifadələri verilmişdir ki, bu da deməli qədimdən istifadə üçün onun təsdiqidir, sübutudur. Cəmiyyətin istehsal gücünün artması, bioloji resursların insan həyatında əhəmiyyətli yer tutması ilə əlaqədar olaraq, bugün dediyi primitiv, vaxtı ilə primitiv alətlərin yerini, bugünləri daha mükəmməl alətlərin olması, daha mükəmməl elmə nail olaraq alimlərimiz su behtiyatlarını təhlil etmiş və onların nə dərəcədə faydalı xüsusiyyətlərini araşdırmışlar. Tək dünya üzrə deyil, eləcə də Azərbaycanda da balıq təsərrüfatının qədim kökləri vardır. Qədimdən bəri balıq və balıq məhsulları Azərbaycan ərazisində yaşayan insanların hətta neolit dövründən deməli onların qidasının əsasını təşkil etmişdir. Hələ bizim eradan əvvəl 430-cu ildə qədim Yunan tarixçisi Herodot qeyd edirdi ki, bir çox tayfalar Araz çaylarında yaşayan balıqlarla qidalanırlar. Və bunları deyərək, yəni demək məqsədim ondan ibarətdir ki, su bioloji resursları nəinki bugün qədimdən insanların əsas qidasını təşkil etmiş. Bugün isə, yəni müasir dövrdə 20-ci əsrdən başlayaraq Rusiyada tutulan balığın 60%
Xəzər dənizinin də ovlanan balıqların üzərinə düşmür. Hətta bunun demək üçdə bir hissəsi Azərbaycan ərazisi verirdi. Azərbaycanın çayları, ha belə Xəzər dənizi ən qiymətli sayılan, bilirik ki, nərə balığı növlərinin zənginliyinə görə dünyada birinci yeri tuturdu. Və bu hər il yüz minlərlə deməli nərə balığı, onlardan alınan kürülər deməli istehsalata verilmiş və müxtəlif vaxtlarda, məsələn 1913-cü də belə bir statistik məlumat götürmüşəm, Azərbaycanda 13 milyon punta yaxın balıq və balıq məhsulları, 40 min puntdan çox isə qara kürü hasil edilmişdir ki, bax bu da deməli qədim zamanlardan insanların həyatında su biehtiyatlarının, su biaresurslarının nə qədər əhəmiyyətli olduğunu göstərir. Eləcə deyir, su biaresursları deyilsə tək balıqlar deyil, ora daxil olan bitkilər haqqında. Bitkilər təqribən 400 milyon il əvvəl sudan quruya çıxandan sonra yer kürəsinin bütün guşələrinə yayılsalar da onlar üçün doğma yer yenə də su olaraq qalmışdır. Bitkilərin bir hissəsi suda yaşamış, bir hissəsi suda quruda yaşamış. Ona görə biz su bitkilərini aguherbosa adlandırırıq. Aguherbosa özü iki yerə bölünür. Suda yaşayanlar aguherbosa genina, suda quruda yaşayanlar isə aguherbosa amfibiya adlanır. Eləcə də balıqlar da suda yaşayırlar və suda quruda yaşayan heyvanlar da misal məsələn qurbağanın özü də həm suda quruda yaşaya bilərlər. Hətta belə deyim var ki, məsələn su hövzələrinin quruması ilə suda quruda yaşayan bitkilər mövsümü xarakter daşıyaraq onlarda adaptasiya etmə güclü olduğunu və Sagittaria sagittifoliyanı adi ox yarpağı misal göstərə bilərik ki, o su mühitində də yaşayır, quru mühitdə də yaşaya bilərlər. Su zambağı yer kürəsinin ilk çiçəkli bitkilərindən biri hesab olunur və bunlar insanlar bu bitki haqqında müxtəlif rəvayətlər söyləyirlər və bu bitki demək hal-hazırda bu bitkinin nəsli kəsilmək üzrədir ki, məsələn, ağ və sarı rəngli su zambağı və nymphae, alba nymphae, lutea demək nəsli kəsilmək üzrədir, hətta onlar qırmızı kitaba düşmüşlər. Yosunların bu günləri deyirik ki, su bitkiləri dedikdə ilk öncə gözümüzün qabağına yosunlar gəlir. Amma tək yosunlar deyil, bilirik ki, çiçəkli bitkilər də su mühitində yaşaya bilirlər. Onlar da qədimdən insanların qidasını təşkil etmiş və hal-hazır ki, hətta 8-ci əsrdən Yaponiyada, Çində bu bitkiləri qida kimi, eyni zamanda dərman kimi geniş istifadə edilir. Yosunların yetişdirilməsi, yəni onların akvakulturada yetişdirilməsi ilk öncə deməli alman alimi ilk bir yaşlı yosun üzərində onların becərilməsini, yəni süni formada akvakulturasını yaratmış və sonradan bunlar daha təkmilləşərək inkişaf eləmişdir. Əgər biz bu günləri deyirik ki, bu dərəcədə inkişaf edən hidrobiontlar və onların orta hesabla okeanda olan deməli canlıların biokütləsi hal-hazırda 60-70 milyard tondan çox təşkil edir. Okeanın üst qatlarının canlıları daha zəngindir. Və burada məskunlaşan mütəxəssislərin hesablamalarına görə 150 min dəniz heyvanlarından 100 mininə suyun üst qatlarında daha çox istifadə rast gəlinir. Bu nə ilə bağlıdır? Biz bilirik ki, su hövzələrini 3 qrupa bölmüşük, yəni səviyyəsinə görə. Litoral zona, zonaya, ikinci limnik zona, üçüncü profundal zona. Litoral zona günəş şüasının 100% düşən hissəsidir. Ona görə də bu zonada deyirik ki, suda yaşayan canlıların çox hissəsi həmin birinci zonada, yəni 200 metrə qədər olan zonada, ikinci zonada günəş şüasının 1% düşən zonadır ki, burada demək canlıların 10%-nə rast gəlinir. Üçüncü zonaya kör zona deyilir, ancaq orada da kiçik orqanizmlər, mikroorqanizmlərə rast gəlmək mümkündür. Bununla yanaşı hətta deyə bilərik ki, 200 metrdən dərinlikdə yaşayan canlılar da vardır. Məsələn, dərisi tikanlılar, onlar 11 min metr dərinlikdə yaşaya bilirlər. Hal-hazırda dünya üzrə ümumi illik tutulan su biehtiyatlarının miqdarı statistik göstəriciləri göstərilmişdir ki, 95-98 milyon ton təşkil edir. Buraya balıqlardır, molyuskalardır, yosunlardır və bəzi hidrobiontlar daxildir. Demək olar ki, insanların zülala olan tələbatının dörddə bir hissəsi düşür
su büyük ihtiyaçlarının hesabına. Bu isə böyük göstəricidir ki, insanların zülala olan tələbatını ödəməkdə böyük göstərici hesab olunur. Dünya okeanlarının bioloji resursları hal-hazırki devirdə çox intensiv şəkildə müxtəlif sahələrdə istifadə olunur. İstər balıqlarda, istər yosunlarda, istər başqa molyuskalarda. Bunları biz qruplar üzrə bölürük. Məsəl üçün, bir neçə qruplar öz əhəmiyyətinə görə qabaqçıl qruplar hesab olunurlar. Nekton və bentos kimi qruplar hal-hazırda çox qabaqçıl qruplar hesab olunaraq bunlar deməli, insanlar tərəfindən tutulurlar. Nekton nə deməkdir? Nekton fəal hərəkət edən, böyük məsafələrə yaxşı üzə bilmək qabiliyyəti olan deməli, canlıların qrupudur ki, bura balıqlar, molyuskalar və kitə bənzərlər daxildir. Demək olar ki, dünya balıqçılığının 130-140 milyon tonu nektonun hesabına düşür. Və bunlar içərisində demək olar ki, tutulan balıqlar içərisində 10 daha əhəmiyyətli fəsilə vardır ki, bu fəsilənin nümayəndələri hal-hazırda həm akvakultura da becərilir, həm də insanların qidasını təşkil edir. Demək olar ki, sahil yanı ərazilər, bayaq dediyim kimi, qidanın 90%-i birinci yəni, litoral qata düşür. Suyun geridə qalan hissəsində isə 10%-i düşərək deməli, bunlardan istifadə olunur. Bentos orqanizmlər. Bentos orqanizmlər dip hidrobiontlarıdır. Bura əsasən demək, burada yaşayanlar heyvanlar və bitkilərdir. Hələ kifayət qədər bunlar haqqında deməli istifadə edilmir. Ancaq burada iki yanlı molyuskaların olması, isididir, mididir, bunların olması, məsələn, bu şəkildə görsənən kimi bunlar hal-hazırda dərisi tikanlardır, xərçəng kimilərdir. Eyni zamanda yosunlar da hal-hazırda onların təsərrüfatları yaradılıb və çox geniş miqyasda tibbi sənayenin xam malı kimi istifadə olunur. Plankton orqanizmlər. Plankton orqanizmlər müxtəlif dərinlikdə yaşayan, aktiv hərəkəti olmayan bitkilər və heyvanların məcmusu deməkdir ki, bunlar özləri də öz ölçülərinə görə müxtəlif olurlar. Məsələn, mikroskopiklərə, mikroskopik bitkilər bunlara fitoplanktonlar və zooplanktonlara aiddir. Fitoplanktonlar və zooplanktonlar su mühitində yaşayan canlıların əsas qida zəncirini təşkil edirlər və onlar demək balıqların və digər heyvanların inkişafında əsas yer tuturlar. Əgər bu günləri biz bu qədər su bitkiləri və suda yaşayan başqa heyvanlar haqqında danışdıqsa, onların səmərəli istifadə olunan sahələri haqqında da sizə məlumat vermək istəyirəm. Su hövzələrinin bioloji resursları və yaxud bioloji ehtiyatlarının səmərəli istifadə edilməsi, onların öyrənilməsi və ehtiyatlarının proqnozlaşdırılması əsas məsələlərdən biridir. Əgər biz bunları edəriksə, onda suda yaşayan canlılardan daha yaxşı inkişaf demək, istifadə etmək, artırmaq mümkündür. Nəinki tək bu su balıqlar, eləcə də əhəmiyyətli yosunların çoxaldılması işləri, bir sözlə akvakulturanın yaranması və inkişafına təsir edən işlərin görülməsi hal-hazırki devirdə əsas məsələlərdən biridir. Və tək bu zaman əsasən belə bu canlıların iqlimləşdirilməsi və köçürülməsi işləri əsas yer tutur. İqlimləşmə və köçürülmə dedikdə məlumdur ki, xarici ölkələrdə olan bitkilərin və yaxud balıqların Azərbaycana gətirilməsi, burada inkişaf etdirilməsi, iqlimə uyğunlaşdırılması və bunlar bu günləri əsas məsələlərdən və bizim ixtisasımızı qutaran məzunların əsas işlərindən biridir. Hətta onları çoxaltmaq üçün, onların artırılması üçün lazım olan biotexnologiyanın öyrənilməsi, lazım olan obyektlərin, hansı ki bu obyektlər maksimum dərəcədə onlar təmin olunmalıdır ki, gətirilən orqanizmləri biz burada yetişdirib inkişaf elətdirə bilək.
Demək olar 20-ci əsrin 80-ci illərində belə yaradılan təsərrüfatdan birini misal gətirmək istəyirəm ki, Qaradənizdə yetişdirilən midya və stridiya molyuskalarının məhsuldarlığı hər hektarda 500 ton təşkil eləmişdi ki, bu da həmin ərazi üçün, həmin region üçün böyük göstərici olmuşdur. Əgər bugünləri biz suyun da yaşayan canlıların artırılmasının, akvakultura yolu ilə artırılmasından danışırıqsa, burada ən önəmli yerlərdən biri oranın ekoloji vəziyyətidir. Ekoloji vəziyyətə nəzarət, elə insanların sağlamlığına nəzarət deməkdir. Çünki nəyə görə? Burada yaranan ekoloji vəziyyəti çirkləndiriciləri, çirkləndiricilərin mənbələrini, onları təhlil etmək, araşdırmaq və üzə çıxarmaq və bunun qarşısını almaq üçün elə suyun özündə olan sərvətdən istifadə etmək olar ki, bax suyun içərisində çoxlu sayda deməli orqanizmlər vardır ki, demək onlar bioloji nöqteyi nəzərdən nəyə bilər, təmizləyə bilər və bu təmizləyici belə bir bitkilərdən biri şəkildə gördüyünüz bir çox ölkələrdə, xarici ölkələrdə, xüsusən də Rusiyanın tədqiqatçıları, elmi tədqiqatçıları bu bitkilərdən, bu bitkidən hal-hazırda bioloji filtr kimi istifadə edirlər. Bu bitkilər demək olar ki, suyun içərisində olan radionukleidləri, sonra ağır metalları, neftlə çirklənməni, kimyəvi maddələri udaraq özləri inkişaf edirlər. Əvəzində isə həmin su hövzəsini çirklənmədən təmizləyirlər və bunun özü də bioloji təmizləməyə, ekoloji çirklənmiş ekologiyanın bioloji yolla təmizlənməsi deməkdir ki, hal-hazırki dövrdə də bundan istifadə etmək əsas məsələlərdən biridir. Hazırda su hövzələrində bioloji resursların artırılması bir çox sahələrdə özünü göstərmişdir. Məsələn, Azərbaycanımızda əsasən bunlar balıqçılıq sahəsində daha geniş vüsət almışdı ki, Azərbaycanda 12 balıq artırma müəssisəsi hal-hazırda məşğul olur. Bunlarda bu müəssisələrdə 4 nərə balıqları, 4 formada, 3-ü qızıl balıqdır, foreldir, çəki kimlərdir və s. bunlar artırılaraq, deməli, məqsəd nədir? Burada həmi bilirik ki, akvakultura 2 istiqamətdə inkişaf edir. Əmtə məqsədi ilə bir də nəsli kəsilməkdə olan növlərin araşdırılması, onların bərpa edilməsi və yenidən su hövzələrinə göndərilməsi. Ona görə də demək bu adlarını çəkdiyimiz müəssisələrdə həm əmtə məqsədi ilə balıqların becərilməsi, eyni zamanda da nəsli kəsilmək təhlükəsində olan növlərin artırılaraq yenidən onun deməli ehtiyatlarının xammal kimi su hövzələrinə göndərilməsi. Yəni, Xəzərin bu günləri bioloji resursları, orada olan nərə kimilərdir və başqa balıqların artırılması Azərbaycan dövlətinin prioritetlərindəndir. Müasir deməli infrastruktur, kadr potensialının uğurla demək uğurla bu məqsədə çatdırılması bu günləri bizim ixtisasımızı qutaran ixtisasçıların ən əsas demək məsələlərindən biri olmalıdır. Beləliklə, bayaq da dedim, hər bir canlını çoxaltmaq üçün biz onları neynəməliyik? Yenidən başqa yerlərdən gətirərək onların perspektivli növlərini inkişaf elətdirməliyik. Bunun üçün də hər bir növ üçün, istər balıqçılıq üçün, istər su bitkiləri üçün, hidrobiontların introduksiyası və aklimatizasiyası əsas məsələdir. İntroduksiya nədir? İntroduksiya hər hansı heyvan və ya bitki növünün fərdlərinin qəsdən və ya təsadüfən təbii arealından götürərək, təbii hüdudlarından götürərək başqa digər yerdə məskunlaşdırılmasıdır və yaxud köçürülməsidir. Başqa sözlə desək, introduksiya hər hansı bir ekosistemə yad növlərin gətirilməsi prosesidir. İntroduksiya edilmiş növün yeni yerə uyğunlaşma prosesi isə aklimatizasiya adlanır, yəni yeni ekoloji şəraitə uyğunlaşmadır. Hal-hazırda deyirik ki, bu proseslərin həllində akvakultura əsas rol oynayır. Dünyada akvakulturanın inkişafı 20-ci əsrin ikinci yarısından daha geniş inkişaf etməyə başladı və bu zaman akvakultura məhsullarının demək olar ki, 2-də 1 hissəsi balıqların, 4-də 1 hissəsi yosunların, 5-də 1 hissəsi molyuskaların, qalan hissəsi isə xərçəng kimlərin payına düşür. FAO-nun statistikasına görə hal-hazırda
Akvakulturada 450-yə yaxın balıq, molyuska, yosun nəyə bilər, becərilib, yetişdirilə bilər. Ona görə də akvakulturanın coğrafiyası çox genişdir. Hətta 140-dan çox ölkədə bunlar nəyiləmişdir, inkişaf etmişdir, yayılmışdır. Asiyanın payına 88% düşür, Avropanın payına 6-7%, Mərkəzi Şimali Amerikanın payına 2-3%, yosunların yetişdirilməsi sahəsi üzrə isə Asiya birinci yerdə tutur. Asiyada yosun məhsullarının istehsalı üzrə ilk onluğa daxil olan dövlətlər, məsələn, Çindir, Yaponiyadır, Koreyadır, Filippindir, Vietnamdır və s. Yosunların demək olar 70%-i Çində istehsal olunurlar. Akvakulturadan danışırıq. Məsələn, akvakulturanın latın sözü olub, aqua su, kultura isə mədəniləşmə, becərmə, yetişdirmə deməkdir. Yəni, təbii və süni su hövzələrində xüsusi olaraq yaradılmış dəniz tarlalarında su orqanizmlərinin, xüsusilə balıqların və yosunların yetişdirilməsi. Akvakulturanın əsas məqsədi deməli, nəsli kəsilməkdə olan növlərin yetişdirilməsi deməkdir. Bu günləri akvakulturanın qarşısında bir sıra vəzifələr durur. Görək bu vəzifələr hansıdır, bir neçəsini demək istəyirəm. Balıq və digər su resurslarının o cümlədən nəsli kəsilməkdə olan növlərin yetişdirilməsi bərpası, yüksək məhsuldar subalıq məhsullarının araşdırılması və yaradılması, yetişdirilmə, becərilmə biotexnologiyasının təkmilləşdirilməsi, süni yaradılmış yerlərdə təbii ekosistem məhsullarının istiqamətli formalaşdırılması, eləcə də su hövzələrində yem bazasının təhlili yaxud tədbiqi əsas şərtlərdən biridir. Bu da sadlaqlarımızla bərabər belə bir fikir ortaya çıxa bilər ki, su biotexnologiyaları elmi kimi. Elmi kimi niyə? Əgər bax bu günləri bu qədər biz faydalı xüsusiyyətlərə malik olan su bioresurslarından danışırıqsa, bunun elmi əsasları olmadan biz onları təsdiqləyə bilmərik. Su biotexnologiyalarını ona görə deyirik ki, həmin nəzəri hissəsi var, həmin praktiki hissəsi var. Nəzəri hissədə biz elmi əsaslarla bunu təsdiqləyirik, öyrənirik. Onların yayılmasıdır, onların coğrafiyasıdır, bioekologiyasıdır, biologiyasıdır. Bunları dəqiqləşdirir. Ondan sonra laboratoriya şəraitində, praktikada biz deyə bilərik ki, bu su bioresursları hansı sənaye sahələrində daha yaxşı xammal kimi istifadə oluna bilər. Su bioehtiyatları perspektiva kimi və biz təsdiqlənir, praktikada təsdiqlənir, bu gələcək deməli istifadə perspektivasını bizə neynəyir, aşılaya bilir ki, tutaq ki, yosunlar içərisində porfira yosunu, yaxud xlorella yosunu, yaxud nərə kimilər daha perspektivli növlərdir ki, onu hal-hazırda yetişdirmək lazımdır. Hər bir yetişdirmək üçün akvakulturada inteqral parametrlər verilir. Nədir inteqral parametrlər? Yaşayış üçün şərait, onun inkişafı üçün tələb olunan şəraitin qurulması, bir də onun məhsuldarlığı. Bax, bu inteqral parametrləri biz əsas tutaraq su hövzələrində olan deməli, canlıları süni formada yetişdirə bilərik. Süni formada yetişdirilən istər bitkilər, su bitkiləri, istər balıqlar, onların hər birinin özünə məxsus ekoloji qrupları vardır. Məsələn, su bitkilərinin ekoloji qrupları dedikdə, su bitkiləri gələndə deyəndə ilk öncə gözümüzə yosunlar gəlir. Amma əslində yosunlar və ali bitkilər. Yosunlar deməli daxildir, yaşıl yosunlar, qırmızı yosunlar, qonur yosunlar. Və ali bitkilər dedikdə isə ora ali sporlular, bir də çiçəkli bitkilər daxildir ki, bunların da hər birinin özünə məxsus ekoloji qrup. Biz onların ekoloji qruplarını bilmədək, onları süni florada, süni su hövzələrində nəyə bilmərik, yetişdirə bilmərik. Və bu günləri istər bitkilər, istər heyvanlar, yəni su bioloji ehtiyatlarını sənayenin bir sıra sahələrində qida kimi, tibbdə, aqrar sahədə, kağız, parfümeriya, əzacılıq sənayesində böyük deməli, yer tutur istifadəsinə görə. Niyə? Çünki bunların tərkibində unikal vitaminlərinin olmasına görə, onların tərkibində təbii yod mənbəyinin olmasına görə, onların tərkibində olan A vitamini, B vitamini, B6, B12, C və D vitaminlərinə görə, demək, bunlar da laboratoriya şəraitində elmi tərəfindən təsdiq olunmuş, alimlərimiz tərəfindən təsdiq olunmuş, ki, bu canlıların deməli bu cürə unikal tərkibə malikdirlər.
Və buna görə də sənayenin müxtəlif sahələrində bu canlılardan hal-hazırda geniş istifadə olunur. Məsələn, deyirik ki, yaşıl yosunlardan spirulinadır, ulvadır, xlorelladır, qonur yosunlardan laminariyadır və s. qırmızı yosunlardan porfiradır. Bunlar nəinki qida kimi, eyni zamanda tibbdə müalicə və praktiki vasitə kimi geniş istifadə olunur. Onlar bir sıra xəstəliklərin qarşısının alınmasında bu yosunlardan hal-hazırda onların geniş gözbə bu şəkildə gördüyünüz spirulina yosununun açıq səma altında yaradılmış deməli plantasiyasıdır ki, onlardan il ərzində Asiya ölkələrində deməli təsərrüfatlarda xammal kimi yığılır və tibbdə, parfümeriyada, qida sənayesində eyni zamanda başqa sahələrdə geniş istifadə olunur. Su bitkilərindən hal-hazırda mən deyərdim və ən daha maraqlı sahəsi infrastrukturun, parklarımızın, bağlarımızın gözəlləşdirilməsi. Dekorativ su bitkiləri öz gözəlliyi ilə mən elə gəlir quru bitkilərindən daha gözəl görsənirlər və onları hal-hazır ki devirdə parklarımızın, bağlarımızın, məişət obyektlərimizin, istirahət zonalarının bəzədilməsində bu bitkilərindən dekorativ kimi istifadə, dekorativ elementi kimi istifadə eləmək daha yararlı və daha məsləhətli olardı. Hal-hazırda deyirik ki, su bioehtiyatları aqrar sahədə geniş istifadə olunur. Niyə aqrar sahəni əsas götürürük? Çünki aqrar sahə bu günləri ən inkişaf eləmiş, daha çox diqqət yetirilən sahələrdən biridir. Aqrar sahədə, məsələn, tərəvəzlərin alınması, bostanların, başqa qidaların alınmasında, taxılın yetişdirilməsində deyirik, orqanik təmiz məhsullar əldə edilsin. Və orqanik təmiz məhsulları əldə etmək üçün bizdə deyil, bir çox Rusiyanın fermeri bioloji gübrələrdən, suda yaşayan canlılardan alınan bioloji gübrələrdən geniş istifadə edərək daha mükəmməl, ekoloji təmiz deməli nəyə alırlar, tərəvəzlər və yaxud qida məhsulları alırlar. Hal-hazırda, məsələn, təsərrüfatda, balıqçılıq təsərrüfatında volva kimi bitkinin yetişdirilməsi bilirsiniz ki, volva çiçəkli bitkilərindən kiçiyidir və bunu yetişdirilərək balıqların qidasını təşkil edir. Çünki onun tərkibində unikal vitaminlər mənbəyidir. Eyni zamanda iri buynuzlu malqaranın qidasının tərkibinə xlorella yosunu əlavə edilir ki, bu da deməli onların ətlik və südünün keyfiyyətinin daha yaxşı olmasına gətirib çıxarır. Məsələn, quşçuluq təsərrüfatlarında quşların qidasının içərisinə xlorella yosunu və ya spirulina yosunu əlavə edilərsə, onlar bir sıra xəstəliklərdən demək qorunmuş olarlar. Məsələn, quşlarda avitaminoz xəstəliyinə tutulmur bu zaman, onlar çoxlu sayda yumurta verə bilirlər. Və bunları deməkdə məqsədim odur ki, bu günləri alimlərimiz bunları təsdiq eləmiş və öz praktikalarında həyata keçirmişlər ki, biz ekoloji cəhətdən sağlam yaşamaq istəyiriksə, sağlam məhsul əldə etmək istəyiriksə, suda yaşayan canlılardan istifadə etmək çox yerinə düşərdi. Deməli, bayaqlar dedim ki, yəni gübrələr iki formada istifadə olunur. Hal-hazırda bir çox təsərrüfatlarda maye gübrələrdən onların tərkibində azot, fosfor, kali daha çox olduğuna görə, zəngin olduğuna görə bitkilərin məhsul verən vaxtı daha çox istifadə olunur, böyüdülməsi vaxtında istifadə olunur. Eyni ilə də, məsələn, hamının bəlkə də az tanıdığı bəzi gölməçələrin olmasında deyirik ki, orada görürsünüz ki, bitkilər nə qədər hündürlükdə olur. Onu eləyən, bu vəziyyətə salan sapropeldir ki, sapropel Yunan sözü olub, sapros çöküntü, pelos isə lil balçıq deməkdir. Və niyə bunlar daha unikal deyirik, tərkibə malikdir? Çünki bunun içərisində suda yaşayanların, canlıların qalıqları, çöküntüləri və onlarda bilirsiniz ki, azotla, fosforla, kali ilə daha zəngin olan orqanizmlərdir. Hal-hazırda bunların sapropelin bu formada gübrələri hazırlanmışdır ki, ondan geniş istifadə olunur. Məsələn, spirulina yosunundan gübrə kimi istifadə, xlorella yosununu gətirib, məsələn, bir çox Rusiyanın fermerləri istifadə torpağın üzərinə töküblər, torpağı demək, azotla zənginləşdirib, torpağı münbitləşdirib, eyni zamanda daha yüksək məhsul əldə olunubdur ondan sonra. Bitkilərlə yanaşı, deməli, bu boyda bitkilərin, yəni su mühitində yaşayan canlıların bu dərəcədə sağlam
məhsul alınmasında əhəmiyyəti olduğunu bildikdən sonra tək biz deyə bilmərik ki, aqrar sahədə, eləcə də tibbi sahəsində bu günləri suda yaşayan canlıların böyük rolu vardır. Sağlam yaşamaq, sağlam olmaq üçün suda yaşayan istər bitkilərdən, istər heyvanat aləmindən geniş istifadə olunur. Məsələn, spirulina yosunu hal-hazırda daha çox kompleks terapiyada istifadə olunan bitkidir. Ondan hazırlanan tabletlər də, ondan hazırlanan preparatlar da geniş istifadə olunur. Məsələn, bir ikisini deyə bilərəm, ürək damar xəstəliklərində, şüalanmanın müalicəsində, şəkərli diabet xəstəliklərində bunların əvəzsizdir. Dünyada unikal tərkibə malik olan Chlorella yosunu ilk dəfə 1890-cı ildə Daniya alimi Beyerjernik mikroskopik yosunu kəşf etmişdir. Və bu nadir vitaminlər yığımını özündə cəmləşdirən bu yosun demək olar ki, bunların tərkibində zülallarının çoxluğuna görə karbohidratlardır, lipiddir, vitaminlərdir, amin turşularının zənginliyinə görə biz onu ətə bərabər tuta bilərik, qaysiya bərabər tuta bilərik, hətta soyadan neçə dəfə artıq demək onun tərkibində zülalların olduğu müəyyənləşmişdir ki, ona görə də hal-hazırda biz bayaq dediyim kimi müxtəlif fermalarda, eyni zamanda tibb sənayesində, müxtəlif sənaye sahələrində bu yosunlardan geniş istifadə olunur. Laminariya yosunu təbii yodun mənbəyidir. Əgər laminariya yosunu bu günləri Çində onu həm qida kimi istifadə edirlər, həm turşuya qoyub istifadə edirlər, eyni zamanda da kosmetologiyada, tibbidə istifadə olunur. Laminariya yosunu tibbidə istifadəsindən əlavə o əks və şüalanmanın qarşısını alır. Buna görə tibbidə bundan geniş istifadə edirlər. Hal-hazırda bu yosunlardan müxtəlif sabunların hazırlanmasında, qida qatqılarının hazırlanmasında, məsələn, kimya sənayesində qırmızı yosunlardan agar maddəsi alınır. Eləcə də müxtəlif qida sənayesində, qənnadı fabriklərində istifadə olunur. Qırmızı yosundan olan porfirdan nori adlanan növ altısından suşunun hazırlanmasında istifadə olunur. Sonra qonur yosunlar qrupuna daxil olan fikus yosunu unikal tərkibə təbii yodun mənbəyi olduğu üçün onlardan geniş istifadə olunur. Deməli, biz bu qədər suda yaşayan bitkilərin özəllikləri haqqında dedik. Balıqın qidalıq dəyəri bütün başqa qidalardan daha üstün olduğunu bu hamımıza məlumdur. Ona görə də demək olar ki, balıqlar gündəlik qida rasionumuza daxil etmək daha yaxşı olardı. Çünki balıqın tərkibində olan B, A və D vitaminlərinin bolluğuna görə başqa qida məhsullarından daha üstündür. Və qırmızı ətdən fərqli olaraq balıq ətində xolesterin yaranmır, pik azdır və buna görə də bundan istifadə etmək bir sıra xəstəliklərin qarşısını almaq deməkdir. Ən yüksək keyfiyyətli qida məhsulu dedikdə ilk öncə gözümüzün qabağına onlardan alınan kürü gəlir. Nərə balıqlarından alınan kürülər dünyada öz istehsalına görə Xəzər dənizi 30%-ni verir və ən əhəmiyyətli qida məhsuludur. Qızıl balıqlardan alınan çəkikimlərdən alınan kürülər hal-hazırda çox geniş deməli istifadə olunur. Qara kürünün zənginliyi ona görə bahadır ki, onun tərkibində Y, A vitaminləri ilə yanaşı fosfor, dəmir, kalsium və s. başqa deməli vitaminlərinin olmasına görə insanın zehninin güclənməsinə, immun sisteminin güclənməsinə, zəifliyin aradan qaldırılmasına kömək edir. Bütün bunlarla yanaşı, nəinki suda yaşayan canlılar tək qida kimi, hal-hazır dərman kimi, kosmetologiyada, amma eyni zamanda da yüngül sənayi də öz yerini tapmışdır. Belə ki, bunlardan qalanteriya əşyalarının hazırlanmasında əsas yer tutur. Sonra dənizdə yaşayan canlılar hidrobiontlardan olan molyuskalardan hal-hazırda zərgərlik sənayesində, məsələn, çox geniş Kanadadır, İngiltərədir, bir çox inkişaf eləmiş ölkələrdə bunların təsərrüfatları yaradılmışdır. Bu molyuskaların mirvarinin hazırlanmasında bunlardan istifadə edilir. Belə ki, yad cisim həmin orqanizmin mantisinə əlavə olunur, bir müddətdən sonra onun üzəri örtülür və burada mirvarinin əmələ gəlməsinə səbəb olur ki, bu da onların deməli ekonomikasının artırılması
artmasına, həmin ölkələrin daha yaxşı inkişaf etməsinə gətirib çıxarır ki, belə təsərrüfatların əlbəttə ki, bizim iqtisadçılarımız, bizim məzunlarımız Azərbaycanımızda da yarada bilərlər. Baş şəkildə gördüyünüz kimi burada mirvari əmələ gətirən molyuskadır. Sonra bir çox sənaye sahələrində hal-hazırda daha çox istifadə olunan akuladan alınan, akulanın qaraciyərindən alınan preparatlardır ki, onlar daha geniş istifadə olunurlar. Xərçək kimilərdən fitozin adlanan maddədir ki, onun xərçək kimilərin qınında olur. O bir sıra deməli xəstəliklərin qarşısının alınmasında onlardan geniş istifadə olunur. Məsələn, dəniz kirpisi deyirik, bunlar ecazkar dəniz onurğasızları heyvanlarına daxil olan dərisi tikanlılar. Tepernang adlanan deməli orqanizmidir ki, bundan bir çox xəstəliklərin, hətta bunu alimlərimiz dəniz jenşeni, dəniz kökü adlandırırlar ki, bu dərəcədə deməli insan orqanizminə yaxşı təsir göstərə bilər ki, bu dərisi tikanlı heyvanlardan alınan maddədir ki, trepanga ürək damar sisteminin miokardların qarşısının alınmasında, hipertoniyanın müalicəsində, insultlərdə deməli bu demək preparatdan istifadə olunur. Bir çox demək olar ki, suda yaşayan canlılar, onların əhəmiyyəti haqqında o qədər danışmaq olar ki, adi kiçik balıqlar, məsələn, dəniz ançosudur, sonra şiş qarındır, kilkilərdir. Onlardan müxtəlif preparatlar alınır ki, onların qılçıqlarından preparatlar alınır ki, niyə qılçıqlarından? Çünki qılçıqlarının tərkibində deməli, amin turşusuna, maqniya, kaliumdur, misdir, dəmirdir, sink mikroelementləri ilə o qədər zəngindir ki, müxtəlif oynaq ağrılarının, qırdaqların deməli, müalicəsində bunlardan müxtəlif preparatlar hazırlanır. Bu günləri daha inkişaf eləmiş ölkələrdə kosmetologiyada yüksək vüsət almış, burada şəkildə də qoymuşam onu, vüsət almış deməli, yaşıl yosunlardan alınan maskalardır, dərman preparatlarıdır ki, hal-hazırda insanda deməli, qocalma prosesinin qarşısını alır və dərinin elastikliyini, dərinin toxmasını bərpa etmək qadirindədir. Sonra göz ətrafı bilirik ki, insan orqanizmində çox həssas olan nöqtədir ki, bunun üçün deməli, monostroma adlanan yosun var, bunlar qonur yosunlar qrupuna daxildir. Onlardan müxtəlif göz ətrafı kremlər hazırlanır ki, hal-hazırda kosmetologiyada əsas yerlərdən birini tutur, çünki nəmləndirmə və həmin hissədə qan dövranının artırılmasına nail olur ki, bu da öz demək əsas kosmetologiyada istifadə olunan yosunlardan biridir. Sonra adi dəridə məsələn, dərini tonuslandırmaq, nəmləndirmək üçün bir sıra yosunlardan maskalar hazırlanır, sadə maskalar ki, həmin maskaların tərkibində bilirik ki, A və Y vitaminləri ilə zəngin olduğuna görə onlardan daha geniş istifadə olunur. Bugünkü mühazirəmiz bu qədər. Mən çalışdım ki, suda yaşayan canlılar, yəni su bioehtiyatları və onların bizim həyatımız